Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırıram. Studiyada mən Elçin Rəhimzadə. Elçibəyin yubileyinin keçirilməsi üçün yer vermədilər. Bu barədə Milli Şuranın sədri Cəmil Həsənli danışıb. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyasının sabiq prezident Əbülfəz Elçibəyin 80 illiyini qeyd etmək üçün Səttar Bəhluzadə adına Mədəniyyət Sarayına müraciətinə iyunun 19-da rəd cavabı verilib. Bu barədə Milli Şura sədri Cəmil Həsənli məlumat verib. Cəmil Həsənli bildirib ki, Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası Əbülfəz Elçibəyin yubileyinin keçirilməsi ilə müəyyən tədbirlər planı hazırlayıblar. Səttar Bəhluzadə adına Mədəniyyət Sarayının bir neçə saatlığa Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyasına kirayə müqaviləsi əsasında ayrılması üçün müraciət etmişdi. Cavabı 3 həftə gecikdirdilər. Nəhayət, 19 iyunda partiya məclisinin sədri Nurəddin Məmmədlinin ünvanına cavab məktubu göndərdilər. Cəmil Həsənli deyib ki, əvvəllər belə olmamışdı, poçla cavab göndərmirdilər. Açıq demək istəmirlər, təkiddən sonra deyirlər ki, poçla göndəriblər. Əslində, utandıqlarından bu cür addım atdılar. Milli Şura və Azərbaycan Xalq Cəbhəsi partiyası normal qaydada tədbir keçirmək istəyirdi. Bunun üçün müqavilə bağlamaq niyyətində idik. Lakin hakimiyyət orqanları dünən Mədəniyyət Sarayının yubiley tədbiri üçün verilməsindən imtina etdi deyə Cəmil Həsənli bildirib. Avropa İttifaqı Bakını siyasi məhbusları təcili azad etməyə çağırıb. Xarici İşlər və Təhlükəsizlik Komissarlığının sözçüsü bildirib ki, İttifaq Azərbaycandakı insan haqlarının ciddi pozuntularından xəbərdardır və bu məsələni israrlı olaraq bütün səviyyələrdə qaldırır. Sözçü bildirir ki, Azərbaycanın 2018-ci ilin mayından bəri davranışı təməl insan haqlarına ehtiram edilməsi sahəsində ciddi suallar doğurur və Azərbaycan-Avropa İttifaqı münasibətlərinin müsbət inkişafı ilə ziddiyyət təşkil edir. Bəyanatda deyilir ki, bu davranışlar dedikdə ilk növbədə müxalifət partiya üzvləri saxlanmaları, siyasi fəallara qarşı pis rəftar edilməsi və jurnalistlər də daxil onların bir neçəsinə qarşı cinayət işlərinin qaldırılması nəzərdə tutulur. Avropa İttifaqının bəyanatında deyilir ki, insan haqları müdafiəçilərinin vəkillər kolleqiyasından çıxarılması bu mənada daha ciddi narahatlıq doğurur. Elmira Süleymanovanın açıqlaması yalandır. Hüquq müdafiəçisi Rəsul Cəfərov ombudsmanın açıqlamasını şərh edərkən belə deyib. Hüquq müdafiəçisi Rəsul Cəfərov təəssüflənir ki, Elmira Süleymanovanın açıqlamasının heç bir əsası yoxdur və yalandır. Ombudsman nümayəndəliyi yaradılan zaman qarşısına qoyulan vəzifələr yerinə yetirilibmi? Əlbəttə yox. Ona görə də indiki vəziyyətdə Elmira Süleymanovanın bəyanatı yalandan başqa bir şey deyil. Avropa Məhkəməsinin qərarlarına baxmayaraq, Azərbaycanda siyasi məhbuslar azad olunmur. Avropa Konvensiyasının 18-ci maddəsi Avropa Şurasında ən çox Azərbaycana tətbiq olunub. Ortalıqda 7 iş var. Söhbət siyasi motivlərlə həyata keçirilən həbslərdən gedir. Azərbaycan, durumu mənfi qiymətləndirilən Rusiya və Belarusdan fərqli olaraq, müstəqil vətəndaş cəmiyyətinə sıfır imkanlar yaradan ölkələrdən biridir. Media və söz azadlığının durumu haqda beynəlxalq təşkilatların hesabatları yetər və bu sadaladıqlarım haqda Elmira Süleymanovaya istənilən qədər fakt təqdim edə bilərəm. Rəsul Cəfərov bəyan edib ki, heç kimdə insan haqlarının qorunmadığı şübhə doğurmur. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavini Gözəl Bayramlı həbs olunarkən müsadirə olunan əşyaları geri qaytarılmır. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müavini Gözəl Bayramlının həbsi zamanı müsadirə olunan əşyaları və evindən götürülən pul geri qaytarılmır. Ailə üzvlərinin məlumatına görə, keçən il Gürcüstandan Bakıya qayıdarkən gömrük məntəqəsində saxlanıldığı zaman onun yol çantaları və mobil telefonu götürülüb. Həbsdən sonra evində axtarış zamanı da bəzi sənədlər və 1000 avro pul götürülüb. Qanuna görə, Gözəl xanıma hökm oxunduqdan sonra onun əşyaları və götürülən pul geri qaytarılmalıdır. Artıq onların geri qaytarılması üçün Gözəl xanım bacısına etibarnamə də verib. Amma etibarnamənin verildiyi vaxtdan bir ay keçsə də, məsələni süni şəkildə uzadırlar. Etibarnamə əsasında götürülən əşyalar Bakı Ağır Cinayətlərə Qarşı İstintaq İdarəsindən, pul isə Respublika Prokurorluğunun mühasibatlığından verilməlidir. Gözəl Bayramının bacısı götürülən əşyaların və pulun geri qaytarılması ilə bağlı dəfələrlə həmin ünvanlara müraciət etsə də, gözləyin deyərək ailəni süründürməkdə davam edirlər. Bu süründürməçiliyin adı isə qanunsuzluqdan başqa bir şey deyil. Dövlət sərhədini qanunsuz keçməkdə təqsirləndirilən Ramin Hacılı 2 aylıq həbs olunub.
Dövlət sərhəddini qanunsuz keçmək istəyərkən saxlanılan Ramin Hacılı barəsində cinayət işi başlanıb. Dövlət sərhəd xidmətinin istintaq idarəsində onun barəsində 29.318.1 Azərbaycan dövlət sərhəddini qanunsuz keçməyə cəhd maddəsi ilə ittiham irəli sürülüb. Səbəyli rayon məhkəməsinin qərarı ilə Ramin Hacılı barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. O, ittihamı qəbul etmədiyini deyib. Ramin Hacılı Bakı istintaq təcridxanasına köçürülüb. Hazırda Dövlət Sərhəd Xidmətinin İstintaq İdarəsi tərəfindən istintaq araşdırmaları davam etdirilir. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.